Salam, Real İntervü efirdədir. Azərbaycan teatrı mart ayının 10-unda 148-ci ad gününü qeyd edir və bu tarix şübhəsiz ki, başqa illərin ad günləri ilə müqayisədə biraz fərqlidir. Yəni, söhbət ondan gedir ki, artıq bir ilə yaxındır ki, Azərbaycanda teatr, tamaşa, konsert müəssisələri pandemiya şəraitinə görə bağlıdır və bu səbəbdən də teatrlar yeni qaydalara uyğunlaşmağa çalışdılar. Bəs görək, son bir il ərzində Azərbaycan teatrının həyatında nələr baş verdi və mövcud pandemiya şəraiti Azərbaycan teatrlarına necə təsir göstərdi? Bu suallara cavab tapmaq üçün biz hazırda Azərbaycan Teatr Xadimləri İttifaqının sədri Azərpaşan Yemətovla söhbətləşəcəyik. Azərpaşan müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Və teatr gününüz mübarək olsun deyirik. Təşəkkür edirəm. Azərpaşan müəllim, biz keçən ilin bu günü sizinlə söhbətləşəndən düz bir həftə heç keçmədi ki, teatrlar bağlandı. Və səbəb məlum idi, yeni bir situasiya yaranmışdı. Amma bir il ərzində Azərbaycan teatrı bu yolu gəldi həm də. Nə baş verdi bir il ərzində teatrlarımızın həyatında? Necə dəyişdi bu pandemiya bizim sənət məbədlərimizi? Bilirsiniz, əslində pandemiya bütün dünyada çox böyük hadisələrə düçar elədi bütün sahələri. O cümlədən həm mədəniyyətə, həm maliyyəyə, ekonomiyaya, həm ekonomikaya, iqtisadi vəziyyətlərə bütün dünyada bu baş verib. O cümlədən Azərbaycanda da və təbii ki, teatrların çalışmamağı bu çox fərqlidir. Yazıcı oturub evdə öz işini davam edə bilir, yaza bilir. Bəstəkar evdə oturub öz əsərlərini yaza bilir. Rəssam emalatxanasına gedir, orada öz əsərlərini yarada bilir. Lakin memar da oturub evdə öz əsərlərini yarada bilir, binaları və digər parkları və s. yarada bilir. Amma teatr elədir ki, bu sintetik növ, incəsənətin növü olduğuna görə, yəni burada həm dramaturgiya, həm bəstəkarlıq, həm rəssamlıq, həm aktor ifası, həm rejissura, bunlar hamısı bir yerdə birləşəndə teatr olur və onda da yəni teatr olmur. Teatr mütləq gələk tamaşaçısı olsun. Teatrın səhnədə baş verən hadisələrlə, zaldakı hadisələr birləşir, olur teatr. Biz ondan məhrum olmuşuq. Təbii ki, bir ilə yaxındır və bu çox böyük iz bıraxır. Çünki aktor hər gün meşqə gedməlidir, hər gün tamaşa oynamalıdır. Bəli, bu təkcə nitq döyür. Çünki bugünkü aktor, məsələn, zaman var idi ki, 50 il, 70 il bundan qabaq, suflör kimi belənçi bir peşə var idi. Aktor teksti unudanda, suflör yerindən ona teksti deyirdi. Amma bugün mətni belənçi öyrənirdilər aktorlar. Bugün o peşə öz varlığını itirib, aktor özü hər şey edir və aktor çox şeyə qadir olmalıdır. Rəqs eləməyi də, səhnədə qılınc oynatmağı da, söz deməyi də, yəni ki, eyni zamanda cürbəcür saltolar eləməyi, dalaş səhnələrində oynamağı, iştirak eləməyi. Yəni, bunlar hamısı çox böyük bir məktəbdir və o məktəb illər boyunca toplanır və olur qüdrətli sənətkar və s. Bugün ondan məhrumdur, istəyir qüdrətli sənətkar, istəyir gənc sənətkarlar. Ona görə çox çətin bir zamana gəlib çatmışıq. Amma hər halda mənə gəlir ki, yavaş-yavaş teatrlar fəaliyyətə başlamalıdır. Azərpaşa müəllim, deməli, biz son bir ildə nələri müşahidə etdik? Daha doğrusu, bir il demək olmaz. Yəni, may ayından etibarən ötən ilin belə bir tendensiya yarandı. Və tendensiya da ondan ibarət idi ki, əvvəla iki istiqaməti qeyd edim. Canlı yayımlarda teatr tamaşalarının yayımı, yəni sosial şəbəkələr vasitəsilə təşkil olunurdu və biz baxırdıq ki, baxış sayı o qədər də çox deyil.
Yəni bu böyük bir problemdir. Başa düşürüm Kemal Bey. Və məsələn kino məhsulları üçün audiovizual sırf audiovizual məhsullar üçün bu normaldır. Onsuz da o filmlər orada da baxıla bilər. Amma teatr üçün bəlkə bu yeni idi, bəlkə biz onu düzgün təqdim edə bilmirdik. Və sualımın ikinci vacib məsələsi. Bəzi teatrlar, o cümlədən sizdə də səhv eləmirəmsə, məşqləri onlayn şəkildə keçirtdilər. Bizdə yox. Sizdə yox, amma hər halda əksər teatrlarımızda biz bunu gördük. Bax, bunu istəyərdik izah eləyək ki, bu onlayn baxışların sayı niyə az idi və ümumiyyətlə, onlayn qaydada məşqlərin keçirilməsi... Onlayn baxışlar başqadır, onlayn məşqlər tamam başqadır. Bax, o iki sualını istəyirəm, iki tərəfli şəkildə biz müzakirə edək. Mən tamamilə onlayn məşqi qəbul eləmirəm. Onlayn məşq ola bilər ki, yeni əsərdir, onu oxumaqdan ötürü kollektivi yığırsan, hərə bəli, öz evində oturur. Çitka prosesi də. Bəli, o. O da bir dəfə, iki dəfə ola bilir, vəssalam, onunla da qutarır. Amma sonra ki, artıq ayağa qalxırlar və aktorlar gələk diyaloga girsinlər, hərəkətə gəlsinlər filan, o onlayn ola bilməz heç nə üçün. Çünki orada ananla evladın görüşmə səhnəsi var, onların bir-birini qucaqlamaq səhnəsi var, atanla oğlun, qızın bir yerdə rəqs eləmək və yaxud da ki, məsələn, götürürsən, Leyli Məcnun qoyursansa, Leyli Məcnunda ola bilməz ki, Leyli ilə Məcnun görüşməsinlər, bir yerdə olmasınlar və s. Onu onlayn heç necə eləmək mümkün deyil. Amma onlayn tamaşalar o mümkün idi və onu ilk dəfə Azərbaycanda milli bizim teatrımız elədi və biz əgər mart ayında bizdə məşqlərlə dayandı, icazə verilmədi, xüsusi qərargahın... Operativ qərargahın, bəli, qərarlarına uyğun olaraq. Məşqlərlə dayandı, aktorları teatrada bıraxmadılar, tək aktorları yox, hətta mənim özümü də bıraxmadılar teatrı, heç kəs gələ bilmirdi. Və biz onda belə qərarı gəldim ki, biz onlayn tamaşalar verək, və biz o tamaşaları başladıq verməyə. Bir də gördük ki, bizim tamaşalara baxırlar Moldaviyada, bizim tamaşalara baxırlar Rusiyada, bizim tamaşalara baxırlar İngiltərədə, bizim tamaşalara baxırlar Florida ştatında, Amerikada, bizim tamaşalara baxırlar Yaponiyada və qısa zamanda, məsələn, aprel ayında bütün onlayn getdi. Martın Novruz bayramından bu tərəfə başladıq. Aprelin sonuna kimi 60 mindən artıq tamaşaçı baxmışdı. Amma Azərbaycanda az idi baxış sayı? Yox, Azərbaycanda da az döyürdü. Amma burada başqa bir şey əmələ gəldi. İdeya gəldi ki, biz onlayn veririksə, subtitrlə tamaşaları ingilis dilinə çevirək. Və biz onu da elədik. Bizim tamaşalar onlayn gedəndə subtitrlə ingilis dilində onun tərcüməsi gedir. Aha, bəli. Və mənə, məsələn, İngiltərədən zəng elədilər, dedilər ki, nə gözəl tərcümədir, nə qəşə, aydın olur hər şey, o dəqiqə tamaşalarımız. Yəni, mən gördüm ki, baxış daha da artdı. Çünki orada ingilis dilində subtitr gedir, digər ölkələr də ora qoşuldu, Latin Amerikası da qoşuldu və s. Yəni ki, amma indinin özündə bu tamaşalar, yeni-yeni tamaşalar göstərəsən, axı. Eyni tamaşalardır, varsınız, biz onları il boyu onlayn oynamışıq. Yəni, bazanızda nə var, onları göstərmişsiniz. Bəli, bizim bazamızda da çox var. Yəni, bizim arxivimiz, fonotekamız milli teatrda çox genişdir, böyükdir və biz bütün tamaşaları çəkirik. Yəni, bir var ki, telekanallar çəkir, göstərirlər. Bir var ki, bizim öz çəkdiyimiz tamaşalar, onları biz göstərə bilirik və mən deyirəm, yəni, onları tərcümə eləmişik, tərcüməsi də gedir ingilis dilində və s. Ona görə bunun çox əhəmiyyəti oldu. Amma yenə də teatr o deyil. Teatr mütləq canlı nəfəs, canlı zal, oradan zaldan səhnəyə keçən şualanma var, səhnədən zala gedən şualanmalar var. Və bunlar birləşir bir yerdə, alqış olur, gözyaşı olur, sevinc olur, gülüş olur və s. Və aktora bu təsir edir. Tamaşaçı ilə ünsiyyət məsələsi əsasdır, bəli. Mütləq lazımdır.
Paşa müəllim, son vaxtlar teatrların karantin rejimində müəyyən şərtlərlə fəaliyyət göstərməsi məsələsi qabardılır. Yəni, bu barədə hətta Mədəniyyət Nazirinin rəsmi nümayəndələri də bildiriblər ki, biz müzakirə aparırıq, danışıqlar gedir ki, hansı şəraitdə biz teatrları, təbii ki, bu statistikada əsas rol oynayacaq, aça bilərik. Amma təbii ki, burada tamaşaçı sayı əsas götürüləcək və əlbəttə ki... Anlayıram, o model var artıq. O model dünyada da var və öyrənilir. İndi mən bir şey, biz bir şey bilmək istəyirik ki, o model tətbiq olunsa, tutaq ki, 30% ilə buraxdılar zala, ya 40% ilə tamaşaçıları oturacaq, demək, oturacaqlarda sosial izolyasiya gözlənilməklə. Bu, teatrın fəaliyyətinə, maliyyə təsərrüfat fəaliyyətinə necə təsir göstərəcək? Yox, maliyyə təsərrüfat fəaliyyətinə çox... yaxşı olmayacaq. Yəni ki, ümumiyyətlə bizdə Azərbaycanda bilet qiyməti... Yəni, biletlər qaldırıla bilərmi bu halda? Bilet qiyməti çox ucuzdur əslində qalsa. Məsələn, Gürcüstandakı kimi deyil və yaxud da ki, Rusiyadakı kimi deyil. İngiltərədir, Fransadır, Almaniyadır, bunları heç mən nəzərə də almıram. Əlbəttə, Amerikanı. Amma əlbəttə, o bizdə çox ucuzdur bilet. Amma tamaşaçı gəlir və gələcək də, amma bəzi ölkələrdə eləmişdilər. Əvvəlcə 25% zalın cəmsi 25% dolmalıdır. Sonra bu qərara gəliblər ki, onu artırdılar, elədilər 50%, 30%, 50%. İndi bəzi ölkələrdə 75% can icazə verilir. Orada pandemiya aşağı inib. İndi bizdə qorxulu odur ki, son vaxtlar biz görürük ki, bizdə, məsələn, müharibə dövründə, vətən müharibəsi dövründə pandemiya aşağı düşmüşdür. Əslində, gələk əksinə olaydı da, amma hamı səfərbər olmuşdu insanlar, bütün bizim vətəndaşlarımız, hamısı hər şeyi dəqiq, yerini, qayda qanunu yerinə yetirildi. Amma sonra nəsə belə boşaldı, yenə də başladı o qalxmağa və o təsiri əlbəttə çox pis ola bilər. Çünki birinci cənab prezident də deməli, ilk addımı atanda birinci xalqını düşünüb, vətəndaşları düşünüb və bu qayda qanuna gediblər. Ölkə maliyyə tərəfdən itkiləri var və s. Yəni, biz müharibəyə girdik, müharibədə qalib gəldik. Yəni, biz əks hücumla vətən torpaqlarını qaytardıq və s. Bunların hamısı nəzərə alaraq, mənə gəlir ki, xırda da xırda olsa, yəni artıq müəyyən bir icazələr verilməlidir ki, teatrlar belə qalmasın. Çünki teatr binasının özünü saxlamaq çox Bəli. Ağır, çətin prosesdir və əgər işləməyə başlasan, deməli, işıq da işləyəcək, orada çoxlu böyük projektorlar var, güclü projektorlar var. Yəni, orada bütün təsərrüfatı istili, idarə etmək çətindir məsələdir. İstiliyi var, soyuq var və s. Bunlar hamısını çalışdırmaq, sonra orada ağır texnika var, o texnika hərəkətə gəlməlidir, bunlar hamısı şərtdir və böyük vəsait lazım olacaq. Onda yəqin ki, həm, məsələn, dövlət teatrın kollektivini maaşını ödüyüb bütün bu vaxtı. Yəni, bu bir il ərzində, bəli, dövlət bütün təminatı həyata keçirtdi. Keçirtdi. Bu var, amma mən sırf teatrın özünün təsərrüfat fəaliyyətini nəzərdə tuturdum ki, bunu da siz cavablandırdınız. Cavablandırdım, yəni ki, o təsir olacaq, təbii. Çünki o sahə... özünü idarə etmələ gedir. Yəni ki, o qazanc olmalıdır ki, sən o işığın pulunu ödəyəsən, o istiliyin pulunu ödəyəsən, suyun pulunu ödəyəsən, təmizliyin pulunu ödəyəsən. Və bir məsələni də istərdim aydınlaşdıraq. Sadəcə bir sual deməzdim, sadəcə bir yanaşma tərziniz deyim, sadəcə bir fikir olaraq istərdik ki, bildirəsiz. Məsələn, bu yaxınlarda Mədəniyyət Naziri Anar Kərimov müsahibəsində, elə Real TV-yə müsahibəsində bildirdi ki, ARKA yaradılacaq, bu Azərbaycan Kino Agentliyidir. Yəni, kino məsələlərini artıq konkret Mədəniyyət Naziri yanında bir agentlik tənzimləyəcək.
Azərbaycan məmnəcə bilirsiniz, teatr sahəsində də agentliyin yaradılması mütləqdirmi bugün? Çünki Azərbaycanda kifayət qədər çoxlu teatrlar var, 3 akademik, daha doğrusu 4 akademik teatrımız var belə götürəndə. Yəni, bütünlükdə bunlar bu maşını idarə etmək üçün, bəlkə bizim də teatr sahəsində bir agentliyin yaradılmasına ehtiyacımız var. Agentliyi siz necə düşünürsünüz? Yəni, bu hamısı bir agentlik səviyyəsində, bax, elə o teatrların maliyyə vəziyyəti, tutaq ki, tənzimləsi. Agentliyi, yəni, idarə etməyə məsələn. Yox, ona qalanda, bilirsiniz ki, Kəmran, cürbəcür modellər var dünyada bugün. Bəli. Yəni ki, Türkiyənin özündə, yəni, ən yaxın qonşumuz olan, dostumuz olan Türkiyə bizə bir doğma qardaş bacıları kimi baxırlar, biz də həmçinin onlara. Orada var, genel teatr müdürü var. Bəli. Yəni, bütün Türkiyədə olan teatrların müdürüdür. Onun mavinləri var, belə bir idarə var. O, nazir mavini deyil. Nazir də deyil. Amma o, genel teatr müdürüdür. Və hər teatrın da özünün öz müdürü var. Onlar hamısı ona tabidirlər və onlar repertuarı görəndə, eləyəndə, bütün ölkədə onu idarə edirlər. Birinci də model var, digər model var hal-hazırda bizdə olduğu kimi, yəni ki, nazirdə hansısa şöbə və yaxud nazir mavini onu idarə edir və başqa növlər də var ki, o da özəl teatrların yaranması. Misal üçün, Bakı çox böyük bir şəhərdir. Demək olar ki, megapolisdir. Yəni, şəhərin bir başından o biri başına gedmək üçün təxminən saat yarım vaxt lazımdır. Və sən insanlar iş vaxtı saat 6-da bitir, 7-də tamaşa başlayır. Yəni, bu evə gedəsi, və evdəkiləri götürüb tezdən teatra gəlmək, onun vaxt çatmır, deməli, gələ bilməz. Teatra gəlməkdən ötürü o, əgər yeni günəşlidə yaşayırsa və yaxud Höysanda yaşayırsa və yaxud da götürək ki, Xırdalanda yaşayır, Xırdalan yenə yaxındır. Müxtəlif məkanlar götürək. Məkanlarla o nə cür gələ bilər, hansı marşrutla gələ bilər və teatrda, yəni, o yorğun insan gəlib teatrda necə istirahat edə bilər, baxa bilər, peziyab ola bilər, sonra oradan evinə necə gedə bilər. Ara-sıra belə şeylər var ki, avtobuslar ayrı-ayrı marşrutlarla gəlib teatrın qabağında dururlar və teatrda elan edirlər ki, kim hansı sahəyə gedəcəksə, onlar neçə nəfər adam olur, onlar üçün avtobus gəlirdi, aparırdı öz məkanlarını. Amma bugün nə o var, nə bu bursu var, metro işləmir, tamaşaçı üçün çox qəliz, ağır bir vəziyyət yaranır. Ona görə statistikanı gözləyək. Statistikanı istədik, istəmədik, gözləməliyik. Odur ki, yəni ki, hər halda düşünürəm ki, bu, ömürlük olan şeydir. Yəni ki, bunun da sonu var. Əlbəttə. Əlbəttə və arzu edirik ki, məhz bu pandemiya şəraiti nəinki Azərbaycandan, bütün dünyadan çəkilsin və incəsənət məbədlərimiz yenidən öz fəaliyyətini normal şəkildə davam etdirsin. Mütləq. Bir də ki, bilirsiniz, 20-ci il çox belə qəliz il oldu, yəni xoşa gəlməz idi. 20-ci ilin ən gözəl hadisəsi zəfər çalmağımız oldu. Bəli. Və zəfər çalandan sonra biz yeganə ölkəyik dünyada ki, bizim 4 dənə qaçqın teatrımız var. Bəli. Bu qaçqın teatrlar öz məkanlarına qayıtmalıdırlar. Onlar qayıtmadan heç nə qalmıyıb axı. Əlbəttə. Söküblər, ermənilər, vandallar, dağıdıblar. Məsələn, mən Ağdam teatrının cəmisi 3 dənə sütunu qalmışdı. Vəssalam. Yəni, o bina yoxdur. Ancaq içəri girmək üçün sütunlar var, 3 dənə sütun qalır. Deməli, teatr tikilməli, teatr axı təkcə bina deyil. Onun işi var, təchizatı var, onun texnikası var və s. Bütün bunlar, avadanlıqlar və s. Və o teatrlar bugün də çalışır. Əlbəttə. Ağdam teatrda çalışır, Füzuli teatrda çalışır, Şuşa teatrda çalışır, varırsınız.
Sağ olsun dövlətimiz ki, onlar üçün yer edib, İrəvan teatrı. Amma vəziyyət əlbəttə çətindir. Amma mənə gəlir ki, o çətin vəziyyət bizim üçün yəni son deyil. Biz onu qalib gələcəyik. Təşəkkür edirik Azər Paşa müəllim. Azərbaycan Milli Teatrının 148-ci il dönümündə Azərbaycan Teatr Xadimləri İttifaqının sədri Azər Paşa Neymətovla söhbətləşdik və mövzumuz isə Azərbaycan Milli Teatrlarının bir il ərzində, yəni pandemiya dövründəki fəaliyyəti idi. Salamat qalın.